Vip Dental Turşlu Ailevi İstirahat Merkezi ve Köklü Sazı Sazevi takdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Bugün gözəl bir gündür. Bugün iştirakçılardan və musiqiçilərdən tələb edirəm və xahiş edirəm ki, bayağı mahnılar oxumayın, heç olmasa bu günü. Əslində, gərək bilirsiniz, Üzeyir Hacıbəyovdan bir əsər salardı, özə deyidim, Afiq müəllim. Çünki bugün bu bizim... Gözəldir, bildim, amma... Çünki bizim musiqi dünyamızın banisi Üzeyir Hacıbəyovun doğum günüdür. Və milli musiqi günümüzdür. Bugün də vitsi prezidentimiz Mehriban xanım da öz Instagram səhifəsində təbrik edib və gözəl musiqiçilərimizi, müğənnilərimizi, sənətçilərimizi təbrik edib. Hə, dostlar, dünən başıma bir iş gəldi. Hə, dünən Tuzlu Göldə əslində Sezon qutarıb, biz qutarmırıq. Deyir biri, o vaxtı deyir, kim onu kimsə danışdı, deyir, gedirmiş qalqıqlarda, deyir ki, mən dost güdazına gedirəmi. İndi bu dostların sözünə çıxmadım, yerə salmadım, getdim, dünəsində dərsim var. Dərsdən sonra getdim Duzlu Gölü, orada da bir yodlu göl var. Orada yolda biraz yaxşı deyir. Getdim, birə baxdım, dəniz, Öfsan dənizi. Belə baxıram, dəniz. Qabağa baxıram, dəniz. Ancaq... Dəniz görürəm, çıxmağa da yer yoxdur. Bu telefon, WhatsApp çıxardan da Allah əvini yıxsın. Buna da danışa-danışa gedirəm, mən bir də baxdım ki, mən nə varım? Mən artıq şu dənizə düşürəm, maşında zatlı gedəcəkdim. İndi yaxşı ki, gördüyümüz sıvab işlər, biri bari içkili zat olasan, deyərsən, mən ümumiyyətlə, bu oruçluq məhərəmli aylarında heç sıvab şey belə işlərlə məşğul olmadan, içməyəm. Bax, sonra sağ olsun, dəyəri dostlarımız, bir insan xoşbəxtdir ki, onun yaxşı dostları var. İnan Allaha, sağ olsun dostlarımız. Bir 30-40 nəfər tökülüşdü ora. Mən deyərdim ki, o boyda maşını bəlkə qucağında çıxartdılar, bəlkə biraz gülmələm. Amma matmış da yox, indi biz qayıtdım, başqa bir yol yoxdur da, təsəvvür et ki, ancaq o yolla, məsəl üçün, biraz da qabağa gəldim, gördüm, orada da palçıqsa
çekirlerdi. Orada yoğurtludu, ondan sonra canım çekirdi, palçıqlıdır. Daha ne kadar qaza basırsan başın gitmir. Hə, valla. Qarabağlılar, eşk olsun. Bizim Zəngilanlı, orada, hansı ki orada Zəngilanlar və Füzurlilər, mən dedim efirden de sizə təşəkkürümü bildirəcəm. Təsəvvür edin ki, qazı bassan, palçıqsı, üst baş basır. Mən şəxsən mən bunu etməzdim. Tam səmimi deyirəm. Kimsə mənə çağırsa ki, gə belə dedim, mən üst başım batır ya, və yaxud da belə. Amma onlar sağ olsunlar. Dedilər ki, biz səni çox istəyirik. Yox, mən edərdim. Mən çağırardım bir, hansısa bir... Ne deyirlər? Ne deyirlər ona? Ekvator deyirlər, ne deyirlər? Başım çıxmır. Ekvator. Neyse, dilime yatmır. Bu dartardı, ne bileyim bir traktor çağırardım, dartabilirdi ama... Ama ki, o dostların her birini teşekkürümü bildirirəm. O Dəmir Sabas'ın bir şehri var, deyir ki, sənə deyim dostun əsilliyini hardasına. Gen günündə vurma üstün, girəvələ dardasına. Yedirsən də quş iliyin, anlamırsan kişiliyin. Bəlkə alıb yağbal yiyin. Bir də gətir şordasına da. Gör onda bunun reaksiyası nətərdir. Şehir çoxdur. Deyir, axırız bəndə deyir ki, Dəmir Sabbas kimdir kimə verən varı? Dostu eytibardasına. Bax o dostlar, hansı ki dünən o bir iki nəfər, üç nəfər var idi. Hansı ki o sınaqdan çıxdılar, hansı ki nə qədər yol gəldilər və kömək elədilər. Məndə hətta axşam vaxtı maşının altı paçıq qala bilməzdi da. Hansı ki orada bir dostlarımız özü dedilər, yox, bu Moyka özləri gedilər, hətta onu yudurlar. Özü də elə bir maşallah olsun vəzifəsi, işləri, gücləri. Mən öpürəm sizlərə. Allah sizləri qorusun, Allah sizlərə yar olsun. Nə yaxşı ki, siz kimi insanlar var. Təbii ki, sənətkərə qiymət verən insanlar var. Yox, bəhərbək özümü qazanmışam. Adam var ki, bir müğənni görəndə və yaxud da bir aşıq görəndə üzrünü çevirirlər, gedirlər razı. Amma mən görəndə deyirlər ki, sən dələvay oğlansan, sözünü deyən oğlansan, qorxmaz oğlansan, kimliyin nasıl olmaraq, deyirlər ki, biz efir məkanında deyir, səni kimi ürəkli söz deyən ikinci bir adam yoxdur. Deyirəm, təbii ki, mən sözümü deməliyəm, demokratik ölkədə yaşayırıq, söz azadlığı var. Və plus, mən dövlətimi çox sevirəm, prezidentimi, onun xanımını, əskərlərimi, milli dəyərlərimi çox sevirəm, bayrağımı çox sevirəm. Ona görə də dediyim sözü də rastamoş gəliyib ağzımdan çıxadıram ki, bu söz mənim ağzımdan çıxana qədər mənimdir, ağzımdan çıxdı mənim deyil. Ona görə gərək danışdığın sözə də fikir verəsən, diqqət yetirəsən. Belə, hörmətli müsiflərimizi salamlayıram, xalq artistimiz Sabir Əliyev, sizləri salamlayıram. Sağ ol, əzizim. Çox sağ ol. Təşəkkür edirəm. Siz də təbrik edirəm bugünkü gün münasibəti ilə. Bəli, bəli, bəli. Biz gərək hamımız bir-birimizi təbrik eləməyə ixtiyarımız çatır bu gözəl gün münasibəti ilə, milli musiqimiz günü münasibəti ilə. Hər bir kəsi, kim musiqi ilə məşğuldur, hər bir kəsi salamlayırıq. Musiqiçilər də yalnız və yalnız gözəl günlər istəyirlər. Allahdan dua eləyirlər ki, xalqımıza, millətimizə, insanlara gözəl günlər qismət olsun ki, musiqiçilər də gedib o gözəl günü, o gözəl məclisi öz ifaları ilə bəzəsin. O yüzdən hər bir musiqiçi salamlayıram və tamaşaçılarımızı salamlayıram. Uzun ömür arzulayıram hər bir üzə. İnşallah az qalır, pis xatabala sovuşacaq. Amma yenə də deyirəm, yenə xahiş eləyirəm dostlar, özünüzü gözləyin, özünüzü qoruyun. Öz xatirə üçün, yaxınlarınızın xatirəsi üçün, bir-birinizlə kişi xeylaqları, çatan kimi bir-birinizlə üzr istəyirəm sözümə görə, burnunuzu silib o dəqiqə qucaqlayıb öpüşməyin. Yaraşmır bu, vallahi billahi yaraşmır. Belə, xoş gördük qardaş, salam beləyikim, əleykimə salam. Bu belə, ən gözəli, ən gözəli, özümüzü qoruyaq ki, məndənsə kiməsə bir xəstəlik alı eləməsin, keçməsin, ondansa mənə keçməsin bu mənada. Mən bunu həmişə deyirəm. Həm də kişi-kişi ilə öpüşmək. Vallahi qəşək. Əsir kişi görüşəndə sinəsini verməlidir. Nə bilirsin qəşək, salam beləyikim. O türklər dostlarımızın bir... Belə vurulur, kəl baxır. Və dəyərli tamaşaçılarımı salamlayıram. Namiq dostum, bütün komandoyu salamlayıram. Rejissoru, ondan sonrasında redaktoru, musiqiçiləri, kameramanları salamlayıram. İştirakçılarımıza xoş əhval ruhu arzulayıram. Maraqlı çıxış eləyin bu günləri. Ekran qarşısında oturub bizi istəyən tamaşaçı darıxmasın. Ekrana biraz da yaxın otursun. Hər bir üzə xoş gün güzaran arzulayıram. Var olun, sağ olun. Və Namiq bəllim, sağ ol ki, bu layihəni təşkil edirsən. Genə deyirəm, gənclərimiz gəlir, özlərin göstərirlər, özlərin xalqa necə tanıttırırlar belə. Sizin böyük rolunuz var bu işdə. Kanalın rəhbərliyi sağ olsun. Və səni dünyaya gətirən dəyərli bir kişi var. Aşıq Fərhad kişini buradan salamlayıram.
aşıqlarımızı salamlayıram. Onlara da, onlar ozanlarımızdır bizim. Üzeyir bəy yeri gələndə aşıqlarımızın musiqisindən istifadə edib. Bəli, xalq mahnısından istifadə edib. Operalarımızda hamısından istifadə olunandır. Allah xalqımızı qorusun, xalqımızın qulluğunda. Siz də bir operabali teatrın salisti kimi bunu deməyə haqqınız. Bəli, xalqımızın qulluğunda öz sənəti ilə duran musiqiçiləri bir daha salamlayıram. Allah onlara xoş günlər qismət eləsin. Amin. Cavanşir müəllim, buyurun sizdə. Əməkdar əsrin Cavanşir müəllim. Bax, bayaqları danışdınız. İnsanın bütün əməlləri yaxşı olmalıdır, amma üç cəhət var, dörd cəhət var ki, onlar vacib lazımdır. Bir, əməllərin yaxşı olmalıdır. Bir, şəxsiyyətin düzgün olmalıdır. Bir də sənətin. Bunlar da səndə var, elədiyin yaxşı əməllərə görə. O uşaqları ki, burada saxlayırdın. Öz büdcəndən, qayğı göstərin, Allah təala səni darda qoymadı. Təşəkkürüm bildirəm, dünən Şamaxı rayonu keçmiş, Binəqədini keçmiş icra başçısı, o da gəlirlər də, yəni bir səki müalicəvi bir yerdir. Və Sabir müəllimə deyir, salam söylə, xayiş elədi ki, Cavanşir müəllim, Sabir müəllim, Rəhərə xanım, vaxt olanda qoğlar da oxusunlar. Çünki, deyirəm, oxuyurlar vaxt olanda. Yəni, bilirsiniz nə? Deyir ki, sən ən çox bilirsiniz necə, bir nəyə çox sudur deyir, deyir, həm sözü açıq deyirsən, həm də ki, bax, deyir, mənim dostum Rəvan Sabir oğlu var, deyir, o vaxtı mən onun atası hər məşə səndən deyirdi ki, valla, Namiq müəllim gözəl insandı, gözəl insandı, onun efirdə birdən o, hansı ki, insan var ki, yerişindən, duruşundan, paxotqasından, onu deyirsən ki, bu özündən razıdır, amma ünsiyyətli olanda hiss edirsən ki, yox, bunun ürəyi Məkkə, Yəni, bugün bütün Azərbaycan, bugün bütün Türk dünyası Üzeyir bəyin anım gününü, doğum gününü hamı hiss eləyir və hamı qeyd eləyir. İndi biz burada üç nəfər oturmuşuq. Üç nəfər o. Biz hamımız ayrıqda Üzeyir bəyin əsərlərini oxusaq çox vaxt apar. Yarım kuplet. Buyur. Yarım. Gözəlim, gözəlim, yar gözəlim, bir sözüm var gözəlim. Gözəlim, yar gözəlim, bir sözüm var gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim, bu yazıq yarına hərdən bir nəzər sal gözəlim, aşıq oldum sənə mən. Təşəkkür. Üzeyir bəy yad eləməmək bizim üçün ayıb olar. Günah, bəli. Təşəkkürümü bildirəm dostlar. Bizim sənətçilər arasında bir gözəl bir xanım var. Xanım xatın bir aşıqımızdır. Aşıq Zülfiyə. Dərhal başda gibi yazdı. Eşk olsun. Zülfiyə xanımın özünün bir gözəl bir restoranı var. Olmuşsunuz orada? Kim olub? Mən olmuşam. Siz olmuşsunuz? Dostum, sən kim? Belə yerədən qalan deyilsən, dostum. Gürcü yeməkləri də var. Gözəl gürcü xəngəli yedik. Ondan sonra gözəl orada dadlı yeməklər. Kabileta. Ayna Sultanovadadır. Gözəl bir restoranda deyirəm, Zülfiyə xanım, niyə demirsən? Deyir ki, yox, istəmirəm. Bilirəm, niyə istəmirsən? Allah emin istəyirsən. Çoxdan var. Hə, yəni, yox, indi özləri işlədirlər. Çox gözəl dadlı yeməklər. Tabi, bundan sonra hamı bildi, gedəcəyə görə. Bax, deyirəm, Mehmetə dedim, Aşıq Zülfiyənin salamlayırıq və boş vaxtlarımızda gedib orada gözəl, gözəl bir yerdir, gözəl bir məkəndir. Buyur, Rəhlə xanım. İnşallah sən ad günü keçər yoram. Yox, ad günü mən keçim. Mən dəyəzdən işə salmıyım, mən ad günü keçim. Mən qələt edilərəm, tozda dənə yezinəmin dədəsindən. Mən ad günü keçirmirəm, mən də toy keçirmirəm. Niyə toy ya? Çox sağ olun, Cavanşir müəllim, çox sağ olun. Karantin qutarandan sonra biz o deyərik, indi mən... Ruhu şad olsun Üzeyir bəyin, mən də xalqımızı, musiqiçilərimizi, sənətkarlarımızı Musiqi bayramı münasibəti ilə təbrik edirəm. Hər birinizə can sağlığı. Allah xalqımızın günlərini musiqi ilə keçirsin. Hər zaman günləri musiqi ilə keçirsin. Musiqi olan yerdə həyat var. Bəli. Mənim Afiq müəllim, Afiq yerimdir, canımdır. Yəni, yeri pərəsi yerişdirin də, bəsdir. Hər bir musiqiçiləri, hər birinizi salamlayıram. İştirakçılarımızı, gözəl iştirakçılarımızı. Zövq alıram hər birinizdən. Uğurlar, uğurlar hər birinizə. Sən də sağ ol ki, bu gözəl günü bəxş eləmsən. Lider televiziyanın bəli rəhbərliyi sağ olsun. Bütün liderçilər var olsun. Təşəkkür, var olun. Sabir müəllim, hamınızı
təqdim eləyir, deyir. Sabir müəllim sağ olsun. Sabir biz təkrarlamırız. Sabir müəllim baş müzisidir. Həm sənəti təmizdir, həm də Sabir müəllimdir. Xalq artistimiz deyirlər də, yaşda da böyükdür. Düzdür, yaşda bizdən biraz 2 yaş balaca, cavan oğlan. Öpürəm. Aşıq Fərhad sizləri salamlayır. Salam, deyir, təşəkkür. Mənim qardaşım, mən də salamlayıram. Anavı salamlayıram. Sağ olun, öpürəm. Anamı salamlamaq, dedəmi salamlayıram. Təşəkkür bildirəm. Öpürəm, var olun. Zarafat edirəm də. Bir dəfə dirəşib ki, Rəhlə xanım beyfədə, yəni sözün yaxşı mənasında ki, ananın adı nədir? A, balam, sən mənim anamın adını neyinirsən? Deyir qonu təbii, sən mənim dədəmin adını soru sözümün. Şəxsi həyat, şəxsi gizli qalmalıdır. Sevmirəm mən. Mənim toyumda da bilirsiniz necə toy olacaq? Siz xanımlar gələcəksiniz, amma xanım orada görmək olmaz. Qapalı. Həci, dədənin adını soruşanda ana xətrinə, ana acığına gələcək də. Bakı toy kimi eləyərsən, axıda xanımlar gələr tərifdə sənə. Yox, xanımlar yox, sənəsi dostlarımız gələr, amma da belə, siz necədir? Mən xoşum gəlmir ki, kimsə gəlib, nə bilim, orada bir şəkil çəkir, gələn hamı bəy gəlinə şəkil çəkdir. Orada da kimsə nəsə bir Instagramda olur da, ağızı göçəklər. Gəli onda onları tapam, mən onda nə bilim, nəysə, o da adımıza yaraşmaz. Çünki biz sağlıq olsun. Bəli, yeni bir iştirakçı da qoşulub, daha doğrusu iki iştirakçı qoşulub. İlqar Erişadoğlu və 21 nümrəli iştirakçı Nigar Əlizadə. Buyurun, gəlin siz, İlqar gəl, gəl, səni dinləyək. 13-cü iştirakçımızdır. Hər vaxtınız xeyir olsun, mən də Azərbaycan xalqını burada salamlayıram. Gözəl münsullər heyətimizi salamlayıram. Namiq mənim, sizə təşəkkür edirəm. Allah köməyiniz olsun. SMS nömrəm 13. Və səs gözləyirəm. Sən... Gözəl musiqicilərimizdə salamlayıram. Yox, musiqicilər salamla bildim. Sən Şahmar ritmin qadırsan. Maşallah olsun da, Şahmar çox gözəl musiqiciymiş. Bilirdim, yəni rayon musiqicilərdə hamı zəhvurur ki, sən yığdığın pulları neynəmirsən? Bu boydakı sən toylara getmirsən, bu boyda məclislərə getmirsən. Bura gəlin deyirsən ki, SMS yoxdur, SMS yoxdur. Niyə yoxdur? Buyur. Saçlar sarışınız, git mənə yan sözüm var, can alır baxışınız, mənim səndə gözüm var. Ey saçlar sarışınız, git mənə yan sözüm var, can alır baxışınız, mənim səndə gözüm var. Sabah narınca, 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 sabah narın
O ne oynamaqdır bala? Salam, necəsən? Sağ ol, sən necəsən? Yaxşıyam. Necəsən yox, necəsiz? Necəsiz? Yaxşı yox. Salam verirəm hamına. Yaxşı neysən? Bu Rus milləti xristiyandır da, yoxsa necə? Mən müsəlmanım, elhamdülillah. Hə, xristiyanı mən müsəlman etmişəm də, görürsüz də. Bunun oynamağı zadı da görürsüz də, belə Azərbaycan sayaq. Bu ki, aqsamı da savadlar çıxır. Hə, səni, valla. Sən nə oynamaqdır, oradan gəlirsən bir... Milli Rus oynadın. Həqiqətən kampanyondur, məclis adamdır bu adam. Sevgi belə olar. Özdə, mən sənə bir söz deyim. Özdə, inan Allah, İzraildə bir yaşar kişi var. Deyir ki, mən necə eləyim ona dəstək olum? Rusiyada həmin insanlar vardı, o da yaşanlar. Hamı deyir ki, o birinci olmalıdır. Ha, bolam, birinci olmalı deyəndə... Həlimə qoyar ki, onu birinci olmalı. SMS gəlsin, ola bilər, SMS gəlir, ola bilər. SMS gəlir, olar, təbii ki, yəni bizim... Ola bilər, hə. İndi isə, bir o kamera bax, ona bax, ona. Divan çək. Böyle de ekranlarda görürüm. Reklamlar. Namik Fərhadoğlu'nun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Cahangir Şəmiyev. 2. Xeyrulla Bakıla. 3. Bəhruz Şirvanlı. 4. Amil Hüseynzadə. 5. Teymur Vali. 6. Amil Ağcəbədili. 7. Namik Qasımov. 8. Əli Zauroğlu. 9. Ümid Məmmədov. 10. Lübov Vasilyeva. 11. Elçin Ağcəbədili. 12. Həlimə Dağlar qızı. 13. İlqar Elşadoğlu. 14. Şahmar Şirvanlı. 15. Elnur Şirvanlı. 16. Ahu. 17. Şahin Bərdəli. 18. Əminə Abdullayeva. 19. Amil Laçınlı. 20. Samurad Əliyev. 21. Nigar Əlizadə. Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8270-ə 1 səs, 9270-ə 10 səs, 9570-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər, sağlam həyat deməkdir. Həkim stomatolog, implantolog Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 22 23 012 440 35 71. Çox sağ olun. Keçmişin qəşən şokoladlarının dadını xatırlatdı mənə. Zordur. Çox ləzzətlidir, çox. Dalinka. Varsa birini də ver. Qalın. Dadı da oradan qəşəndir. Həm də marojna dadında. Qəşən konfetdir. Yeməlidir, ləzzətlidir. Aa, petka şokoladı da var. Darinka. Bu ismi? Darinka. Very nice. Qaplı şokolad. Darinka. Darinka, yaxşı konfetdir. Good job. Tuşlu Ailəvi İstirahət Mərkəzi Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kateclər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namik Fərhadoğlu'nun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar
057 133 33 43 055 210 40 05. Ünvan Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Tamaşaçılara salamlayıram. Əziz dostlar, bugün Sənin Ulduzun 11 yarışmamızın ilk düel həftəsidir. İlk düel həftəsidir. Görək kim qalib olacaq, kim yarışmamızı tərk edəcək. Xanış Şöhrət oğlu, müğənni dostumuz baxır və sizləri salamlayır. Dünən gözəl bir efir oldu. Eldar Rəhbərov, nə bilim, digər sənəsi dostlarımız gözəl bir veriliş oldu söz nəsil mənasında. Və dostlar, bilirsiniz ki, aşıq sənətinin ən böyük bir zirvəsi var idi. Aşıq Ədalət Nəsibov. Bunun 2 gün öncə rəhmətə gedən günü idi. Amma qərara gəldim ki, 2-ci günü bir onu da bir yad eləyək burada. Xoş ovqatı Aşıq Ədalət Nəsibova həsr edəcəm 2-ci günü. Bir aşıq olaraq da mənim, düzdə Aşıq Ədalətin tələbələri onu yad eləmir bugünkü gündə. Amma baxmayaraq ki, mən Aşıq Fərhadın oğluyam. Ustadım Aşıq Fərhaddır. Amma hər birimiz Aşıq Ədalətdən bəhrələnmişik. 2-ci günü olan verişimiz Aşıq Ədalət haqqında olacaq. Nəriman Həsənzadə xalq şairimiz olacaq burada. Canım sizə desin, Ədalət Dəldağlı olacaq. Aşıq Zülfiyə Gözəl xanımımız burada olacaq. Canım sizə desin, Aşıq İlham Aslanbəyli, Şəh Mahmud qızı, bir çox insanlar Aşıq Ədalət haqqında gözəl bir veriliş olacaq və digər gənclər də çalışacaq ki, digər ədalətin bəhrələnən gənclər də olsun. Hökmən, 2-ci gün olan verişə baxın, gözəl bir veriliş olacaq. Və Sultan xanım var, Sultan xanım Qazaxlı, o da sağ olsun. O kesinə mənə yadıma saldı ki, bəs bunun doğum günüdür. Amma təbii ki, verişi özüm edirəm. Yəni, burada heç kəsin sponsoru olmadan bir verişi təmannasız olaraqdan onun üçün həsr edirəm. Sultan bəli. Xanım da aşıqların dostudur da. Bəli. Buradan salam verirəm bəli, onu. Bəli, bəli. Bəli, o nə mahnıydı? Canım, canım, canım mənim. Türkan Vərzadənin deyən kimsə fanatıdır. Yaxşı. Səsi gəlməyən iştirakçılar kimlərdir? Səsi gəlməyən iştirakçılar kimlərdir? Onu deyəcəm mən az sonra. Bugün bir təbrik var, onu təbrik edim. Tovuz rayonunun Əyüplü kəndindən Rəşadın 21 yaşı tamam olur. Onu təbrik edirik və Rəhimin 5 yaşı tamam olur. Sadiq, deyən 11 il sən də mənə kimi 1-ci sinif toxum sana. Bir yazanda normal yazdı, Allah evin içsin. Nə yazmışsan bura? Rəhimin 5 yaşı. Sən o sazda möhkəm yapış, savadın qış qırıb bala. Bəlkə biraz bu sazdan zatına məşğul olasan, ayıbın örtə. Biraz bir yazanda normal yaz, bir oxuyum görüm nə yazsan, neyindirsən, Allah sən neyin içsin. Bəli, Rəşadın 21 yaşı, Rəhimin 5 yaşı tamam olur. Tovuza salamlar olsun. Salamlar təbrik edin. Olsun. Yenə təbrikin var, bilirəm. Sən həmişə ancaq təbriklərini görə gəl. Qudam Mələkənin 20-si ad günüdür. Bir də 20-si qaynımın nəvəsinin 1 yaşı olur Fəridim. Təbrik edirəm. Çox sağ olun. Nəsir kökü maşallah olsun. Da hamısı. Daha gedə bilmir. Heç olmasa sizin vasitənizdən, liderin vasitəsi ilə təbrik edirəm. Gəlirsiniz, heç olmasa bir tortdan zatdan gətirin, onun musiqiçiləri bax. Çıxandan sonra yazıqlar nə edəsin? Çörək yox, bir şey yox. Heç olmasa ya döner nə, ya qamburger ilə başımızı qatırıq. Heç olmasa tortdan zatdan gətirin, anar barmaq işləmir. Deyir, valla neyinim, özümlə nasıl deyil. Həmişə deyir, toyda bozbaşdan yemişəm, plovdan yemişəm, indi də toy yoxdur. Hələ, Afrika bax, bəh, bəh, bəh. Yaxşı, səsi gəlməyən iştirakçılar kimlərdir, dostlar? Həyəcan ver, gedəndə qaytaracaq. Ümumilikdə kimə səs gəlib? Xəqani Muğamatoğluna, Şirvanlı Bəhruza biraz az gəlib, hələ çox yox. Amil Bəxşəliyevə az gəlir. Hələ, bunlar da dövlət şübhə təhlükəsi var. Səs gəlməyən iştirakçılar kimlərdir? Xeyrulla Bakılı. Bakılı. Cahangir Şəmiyev. Namiq Qasımov. Cəmi bir səs var. Cəmi yarışmada da bir səs. Gözəldir, Allah xeyir versin. Amil Lasınlı. Nigar ələ yeni qoşulan iştirakçımızdır. Elnur Şirvanlı. Şahmar Şirvanlı, Şirvanlar, nə olub sizə? Həlimə Dağlar qızı, hələ heç bir səsi olsun belə yoxdur. Ümid Məmmədov, Əli Zaharoğlu, Amil Ağzəbədli, Temir Vali. Bax, bu iştirakçıların səsi yoxdur. Yəni, səs vurun dostlar, bir səs vurmaq lazımdır ki, bu yarışma deyil, SMS yarışmasıdır. Yeni qoşulan iştirakçımız Lerikdən, Lerik Dağlarından gəlib bizim bu qızımız, Şirin balamız. Xalası deyir ki, biraz Namiq müəllim o zəif görür. O zəif zat görmür, o çox gözəl görür. Allah qorusun, buna baxın. Bir dənə bunu yaxından çək, kameraman.
yaxından çək. Bir yaxın başdan ayağa çək. Gözəl baladır, Allah saxlasın. Bax, quzu kəsərəm. Mən belə qızları çox istəyirəm. Belə qızları çox sevirəm. Niyə? Çünki bu əsir kənd qızıdır. Bunun simasına baxanda, bunun saçlarına baxanda, bunun geyiminə baxanda. Çünki hamımız kənddən çıxmışıq. Adı kənd da abı havası mənim gözümün qarşısına gəlir. Sənin atan anan sağ olsun ki, bax, görsən, ha? İlk dəvə devirə çıxsan, ha qızım? Can. Neçə yaşın var sənin? 16 yaşı var qızımızın. Özü də lirik dağları. Lirikdən o qədər bizə baxırlar. Lirik dağları Gədəbəy dağlarına çox oxşur. Uyğun gəlir. Uyğun gəlir. Bəli, bəli. Salamlayırıq. Lirikə qucaq dolusu salamlar göndərək. Buyur qızım. Nə oxuyasan? Bir mikrofonu danış da bolam. Gül açdı xalqımız. Maşallah. Buyur əzizim. Maşallah. Çox gözəl, mən bəyəndim, mini bilmirəm. Həqiqətən. Ən əxsuslu zəngülalar var, xırdalıqlar var. Xırdalıq elədi, inan mənim xoşuma gəldi. Mən də çalışacağım, Nigar baladan götürəcəm o oxuduğu hissələri, öyrənəcəm, mən də oxuyacağım. Çox gözəl, Nigar balam, çox qəşəng. Namiq bəlim, səsinin rəngi gözəldir, ahəngi gözəl. Millilik var səsində, həqiqətən. Bəli. Öz xalq müğənnilərimizə, xalq muğamı oxuyanlarımıza çox-çox uyğundur. Nigar balama uğurlar. Nabiq müəllim, bir daha sağ ol deyirəm ki, götürmüşsünüz. Yarışmaya götürmüşsünüz. Müslümümüz ona söz deyəndə o qədər sevinir ki. Allah saxlasın, Allah saxlasın. Şirin balamısan, sənə əmin dəstək olacaq düz finala qədər. Narahat olma, yaxşı. Nigar qızım. SMS-in az olsa özüm vuracağım sənə SMS. Çünki sən şirin balasın. O, bu bala dünyanın ən xoşbaxt balalarından biridir. Sən bir dənə deyə görün mənə, sən Elnara xanıma çox qulaq asırsan deyəsən, elə. Amma oxumağında 10 oxumağı var. Yəni,
sənin o istedadında belə deyək. Bax bayaqları bir uşaq oxudu Sabir müəllimin mahnısını. Bilirsən nətərdi? O ruh sənin bədənivə girib, sən bilmirsən. Cavancı müəllim, o görə bək kimə qulaq atsın? Bək kimə qulaq atsın ən çox? Ən çox Nisbət Sədrayevaya və Gilyanaq müəllim Məmmədovaya, Gilyaz Gilyanaq müəllimlərə. Bir də... Bir də kimə? Mənsun İbrahimova ən çox qulaq asıram. Qız qulaq asır, qulaq asır. Bundan sonra Elnara xanıma da qulaq asır. Sən oxumanda, onun oxumanın... Bəli, bəli, bəli. Elnara xanım gözəl müğənnidir. Özü də bu mahnıları o da oxuyubdur. Sən onun cavanlıq, indi də cavandı, amma o yeni başlayan vaxtları belə xırdalıqlara çox eləyirdi. Təbrik eləyirik. Reklamların vaxtına girmişik. Reklamlardan sonra digər iştirakçılar da reklamlar. Əziz xanımlar, Nurlan Xalış şirkəti sizə xalçaların... Yorğan döşək, matrasların, pərdələrin yuyulub, qurudulub, ətirlənib, paket edilib təhvil verilməsini təqdim edir. Bundan əlavə olaraq yumşaq mebellərin stol üstünün yerində yuyulması da mövcuddur. Ən əsası bütün bu xidmətlər ilin 4 fəsli fəaliyyət göstərir və ünvandan götürülüb təhvil verilmə ödənişsizdir. Siz hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmisiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var. 3 ildir ki, evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizləməsini, xalça palazların antibakterial yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Düşünməyə ehtiyac yoxdur. Qalaq-qalaq xalça palazı yumaq üçün bir qoşun adama ehtiyacınız olacaq. Odur ki, hədəfi seçin, yuyaq, qurudaq, ətirləyək, paketləyə evinizə gətirək. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Elə indi zəng edin, anındaca yanınızdayıq. 077-055-050 ilə 655-80 yığım. Bəli dostlar, efirdəyik, sizləri bir daha salamlayırıq. Cavanşir müəllim bəzi haqsızlıqlar var, ondan danışır. Amma reklamlarda efirdə yox. Lübə, buyur. Maxını oxuyacam indi. Maxını, maxını, nə maxınıdır? Öz maxını. Bir ay bundan qabaq uzun yazmışam, həyat yoldaşıma görə. Allah qapısını açsın, həyat yoldaşı məhbusdur. Bu da ona həsr edib, həsr edib. Üzü yazmışam. Bəstəkarlığı da bazarsa? Bəstəkarlığı da bazarsa? Yeri gələndə yazır. Deyirəm, Namiq müəllimi, həyat yoldaşı xoşbəxt ki, belə bir həm müğənni, həm mahnı bəstə verir. Yaxşı da oynamağı var da, görürüz. Valla, səhnə üçün yaraşır bu, hər mənada. Как
Uğurlar, uğurlar. Çok güzel, çok güzel. Senin sevgilin hakikaten sənə vurulub bu mahnıya görə day səndən heç vaxt belə deyim ki doydum deməz. Ha. Maşallah, sevgilin də sən də sağ olasınız. Var olasınız, xoşbəxt həyat sürəsiniz. Namiq müəllim, çox belə hərəkət. Bəli, bəli, bəli. Təşəkkür. Namiq iştirakçımız. Səs faizlərini deyin mənə görək. Ekrana gəlsin səs faizləri görək. Bugünkü iştirakçıların səs faizi nə cürdür? Kimlərdir düeldə bugün? Ümumiyyətcə. Samurat. Efir boyu görürsünüz səs. Əslində Namiq soru oxumalıdır, amma üzücü səbəblərə görə Namiqə biz söz verək, söz verək oxusun. Allah şəfa versin, Allah can sağlığı versin, Allah bütün analarımızı qorusun. Bir xəstəxanaya getməlidir, ona görə birinci oxuyur. Allah can sağlığı versin, buyur. Danışmaq istəyirsən? Danışmaq deyəndə mən salamlayıram hər birinizi, musiqiçiləri, müslər heyətin, gözəl xalqımızı. Bugün doğrudan da gözəl bir gündür. Musiqimizin banisi Üzeyir Hacıbəyovun doğum günüdür. Mən bütün musiqiçiləri təbrik edirəm və elə fürsətdən istifadə edib gözəl bir bəstəkar mahnısı ifa eləyəcəm. Təşəkkür edirəm səs verənlərə də, verməyənlərə də. Buyur, buyur əzim, buyur. Gülebilmez gülüm,
baharsın siz. Yüreğim o tutup yanar, yanarsın siz. Yüreğim o tutup yanar, yanarsın siz. Her ikimiz bilen değil. Neden belə qalxdıq zilə? Göz yaşımız dönüb selə. İndi günah nə səndədir, nə məndə? Hər kimiz bilə bilə. Neden belə qalxdıq zilə? Göz yaşımız dönüb selə. İndi günah nə səndədir, nə məndə? Ay güneylərdə ələmədi, güzeylərdə əylənədi, məhəmmətlə dillənədi. İndi günah nə səndədir, nə məndə? Güneylərdə ələmədi, güzeylərdə ələmədi, məhəmmətlə dillənədi. İndi günah nə səndədir. Əhsən, əhsən, Namiq, əhsən, Namiq müəllim, sağ ol. Bax, belə bir müğənni təqdim edirsiniz. Tərtəmiz, səliqəli və ifasında bir qram nöqsan olmayan təmiz müğənni. Peşəkar müğənnidir. Bəli, bəli, Namiq, sağ ol, uğurlar sənə. Mirzəni də, Mirzə müəllimi də yad elədin. Canın sənin var olsun və Eyyubu da yad edirsən. Sənin o duyğuların təmizdir. İfa tərzin tərtəmiz. Nöqsansız, filansız, eşq olsun, belə davam elə. Qalır ki, SMS-i olsun, davamlı oxusun. Təşəkkür. Kimə, var ol. Kimə söz verək, dostlar? Bir də qulaqda oturan da, uxardakı əməkdaşlar, titulları verənlər. Bir dəfə deyirəm sizə ki, adınızı çəkən zaman, orada qulağınız burada olsun. Müğənnimiz. Sənə keçən dəfə TikTokda paylaşmışlar. Bəli, o şeir deməyiniz adı. Artıq TikTok saat ora bura. Amma çox belə də demədi. Bir yüngül var idi. Yaxşı. Mən də dəyərli sənətkarımızı salamlayıram hamısını. Efir qarşısında bizi izləyən tamaşaçılarımı salamlayıram. Dəyərli musiqiçilərimizi də salamlayıram. İnşallah Azərbaycan xalqından səs gözləyirəm. Bir də boğulub boşa çatdığım yer Sabirabaddan. Hindistanla? İndiki. Sabirabaddan, buyur. Səs faizləri gəlsin ekrana. Görək, dəyişiklik var mı, ya yox mu? Nəticələr göz qabağındadır. Görürsünüz, dostlar. Buyur. Ömrüm yavaş-yavaş gedir bada. Ay Cavanşir müəllim, gəl 50 xalı versən Samrada. İndi o səsi səndən gözləyirəm, mənə verin siz. Bəs məni hara göndərirsiniz?
elə bilməyin ki unutmuşam. Sabir müəllimə də şiir yazmışam. Artıq qəlbimdə qoymuşam böyük bir iz. Bəs məni hara göndərirsiniz? Mən öz sözümü deyirəm. Rəhilə xanımdan da səs istəyirəm. Yarışmada qalmağa layiqəm görürsüz. Bəs məni hara göndərirsiniz? Azərbaycana milli qəhrəman dolur. Biri də Mübariz İbrahimov olur. Hər gün efirdə onların çarxı qoyulur. Onu da edən Namiq Fərhadoğlu olur. Nə qədər qəm çəkir yazıq ürəyim. Təəccüb etmərəm dayansa birdən. Bu boyda ürəyə bu boyda dərd qəm. Qorxuram qəbrə sığışmayım mən. Gör səni gedərkən nə günə qoydu. Danışa bilmirsən, gülə bilmirsən. Həyatım yazırdın həmin insana. İndi heç salam da yaza bilmirsən. Özün eşidərsən o özgəsinə. Yanından ötərək canım söylədi. Sən onda bilərsən o anda. İnsanın dünyası başına dağılmaq nədir? Oyandı xatirələr, qalxdı ayağa. Xəyallarım məndən daha dərdlidir. Bu necə soyuqluqdur səndəki axı. Kibriti yandırsam səndən istidir. İtki çox pis şeydir, itirən bilər. Bir misal çəkəcəm, fərqini sən seç. Bir manat itirdin, gözün axtardı. Sən məni itirdin, axtarmadın heç. Sən öyrətmişdin sevməyi mənə. İndi üç çevirib hara gedirsən? Gedirsən yalandan ağlama bəsdir. Güya ki sevgimə dəyər verirsən. Sevgisinə dəyər verən insan sevgisi uğrunda ölümə gedər. Yoxsa sənin kimi vəfasız olub öz sevgisinə xəyanət edər. Mən səni canımdan çox istəyirdim. Bilirsən sənə nə qədər dəyər verirdim. Uğrunda öl desən Allah ölürdüm. Niyə bu qədər dərdə saldın məni? Gərək bu qədər sevməzdim səni. Bilmədən unutmaq asandır dedim. Bir müddət etsən yada salmadım. Səni unutmaq üçün çox şey elədim. Ay Sabir müəllim, ancaq heç nəyə nail olmadım. Gülüşlərin donub qaldı üzümdə. Öz yaşların buz bağladı gözümdə. Söz vermişəm, mən qalmışam sözümdə. Sənsə mənə vəfasızlıq eylədi. Sənsə mənə vəfasızlıq eylədi. Yaşlarım buz bağladı gözümde. Söz vermişəm, mən qalmışam sözümde. Sənsə mənə vəfasızlıq eylədi. Sənsə mənə vəfasızlıq eylədi. Mən yolum üşüyürdüm, qışda sənə yay oldu. Söylə görüm, sən mənim üçün neylədin. Söylə görüm, sən mənim üçün neylədin. Mən yolumda dağdan axdım çay oldu. Qaranlıqda səndən ötrü ay oldu.
Gözəl, gözəl oxudun və münsifləri də yazmışdın, nə bilim, 50 xal ver, nəyinə, şeylə dedin, dayanır. Çox gözəl, səni Allah saxlasın. Səni Allah saxlasın, 50 xal veririk sənə, amma səni hələ itirməmək üçün mən Həcı Namikdən gərək xarş edəm, sən otarsan mənim yerimdə mən gedəm elə. Allah başqa çarə yoxdur. Hə, buradan Təranəni Musanı da salamlayırıq, onun mahnısını oxudun. Gözəl, gözəl. Hə, hə, gözəl ifaylədi, elə deyim Rəhlə xanım? Çox ürəkli ifaylasən. Bilirsiniz, səhnədə özü itirsən, sən tamaşaçıya zövq verə bilməyəsən. Gərək tamaşaçını özü və cəlb eləmək üçün belə sərbəsti yola və istedadı ürəyi qoyasan işlətdiyin sənətə. Sən ürəkli oğlansan, sən qabağa gedərsən. Amma biz elə təzə tanış olmuşuq, unutmaqdan söhbət. Biz təzə qardaş olmuşuq. Yox, SMS-i gəlməsə gedəcək də, sabır məlum. Vay, vay, elə ol, o mənada deyil. Ona görə deyil. Ona görə deyil. Deyir ki, 50 xal, ay Cavanşir məlum, nə oldu, ay sabır məlum. Mən deyir, gedəcəm buradan. Sən işləyəcəksən, bu sənəti işlədəcəksən, biraz da artacaqsan, biraz ürəkli ol və SMS-i bol elə ki, burada qalasan. Namı məlum, bizi dinləyən dostlar var. Bu verişə baxan bizim həm sənətçilərimiz. Sənətdə cəngavər deyirəm mən ona, ərəb zənci deyirəm, Almaz Saraylı. Bizə qulaq asır, bizi salamlayır, bizə deyir, salamlayıram Namiq müəllimi. Müsifləri, xanım, xadır, çox, bayavoy belə deyək də, cəngavər məclislər, toylar yaraşıqdır, oxumağı da ki, patron idir. Amma efirlərə nəsə çıxmır, nədir? Bura gəl, çağırmısan mı onu bura? Əslində, profesörə tapşırmışam, deyir ki, Almaz xanım nəsə, deyir, efirlərə çox çıxmır. Almaz xanım, efirə gəl, bura gəl, Namiq müəllim verişinə gəl. Gəl, gör, burada qəşəng o istədadı, göstər, inşallah, əli olacaq. Təşəkkür bildirirəm. Kimə söz verək? Bu uşaq, ədədə neçə yaşın var sən? 20. Bir dənə sual verəcəm sənə, amma ki kimi cavab ver. Bu şeirlər sənin özündür də, düzdür. Aha, sən yəqin sevirsən ona görə, elə? Yox, axı, kız gedib də, görmürsən, deyir ki, yox, yox, var, bir şey var. Burada da 20 yaşı var, sevən vaxtıdır da, rəhmətli nəvəz. Buna kül olub da. Deyir ki, rəqəmi, nə bilim, kilik, nə bir bəx bir... Kimə söz verək, Sabir? Amil Lasınlı. Amil Lasınlı. Aa, Amil Lasınlı, buyur. Hər vaxtınız xeyir olsun. Müsuliyyəti salamlayıram, Namıq müəllim sizi salamlayıram, dəyərli musiqiçilərimi salamlayıram. Dəstək gözləyirəm. Azərbaycan xalqından, Qarabağlardan dəstək gözləyirəm. Laçınlardan dəstək gözləyirəm. Laçın limanlar kəndindən dəstək gözləyirəm. Dayılarımdan, əmilərimdən, əmoğlanlarımdan, Şamxal qardaşımdan, Aqil qardaşımdan, Xali qardaşımdan, Kərcahanlı Xali qardaşımdan dəstək gözləyirəm. Kürdəxanı qəsəbəsindən dəstək gözləyirəm. Dayılarım, əmilərim, başda ağsaqqallar olmaq şərti ilə bütün hamıdan dəstək gözləyirəm. Gözəl oxuyandı, gözəl səsdir. Bir səs üçün ADS nömrəsindən 82-70-ə, 10 səs üçün 92-70-ə, 20 səs üçün 95-70-ə ADS nömrəsindən dəstək olun. Çünki həqiqə mənada yaxşı oxuyanlardan da biri budur. Buyur. Könül verməzlər şər vaxtı arxamca bir gəlib baxdı
dili bimar için musiqi derman kimidir? Dili bimar için musiqi derman kimidir? Onsuz alemde bu alem mene zindan kimidir? Unudak derdi gemi Kim eşitler musiqini? Musiqi sevmeyen ölkə necə viran kimidir? Ay aman ay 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 sen cananı sever, can kimi aşıklar ay aman ay can. Nece cananı sever, can kimi aşıklar. Sevirem musiqini sevgili canan kimidir. Taraba, ay taraba. Qarmana bak, naləsi bülbül kimi gülzarı tutuyub. Gül fərağında yodayan, halı pərişan kimidir aman aman ay aman. Veda aman aman ay dadı bir dayad aman aman ay. Sen ne istəyirdin? Götürüp dastan yazıp hüsnüne Bəli dostlar, hər kəsin limiti var, vaxtı var. Sənanın başı qarışıqdır ona görə. Amma səs faizi çox zəif, davam biləsən. Çox. Mən Laçınlarda həmişə birik görmüşəm. Nə baxımdan birik görmüşəm? Təbii ki, yəni dəstək olublar. Həqiqətdə düz deyirsən, amma yox, həqiqətdə. Həmişə onlar mənim illərdir münsüb əyləşir digər kanallarda. Bəli, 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 bəli. Mən bunu şahidiyəm. Çox yerli pərəst olurlar, təsibkeş olurlar. Niyə görə sənin səsin oxumağın da ki, maşallah. Göz qabağında tərtəmiz, çox məlahətli səsin var, maşallah olsun. İndi qalıb SMS-çilər və bəli, oxumağına söz yox, gözəl, gözəl. Təşəkkür. Kimə söz verək? Mən söz verək, əməkdaşlar. Reklamlara söz verək. Yaxşı, reklamlardan sonra buradayıq, reklamlar. Siz hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmisiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var.
3 ildir ki evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizləməsini, xalça palazların antibakteriyal yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Düşünməyə ehtiyacı yoxdur. Qalaq-qalaq xalça palazı yumaq üçün bir qurşun adama ehtiyacınız olacaq. Odur ki, hədəfi seçin, yuyaq, qurudaq, ətirləyək, paketləyə evinizə gətirək. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Elə indi zəng edin, anındaca yanınızdayıq. 077-055-050 ilə 655-80 yığım. Hədəfimiz nədir? Təmizlikdir. Hədəf xalça yuma. Dostlarımıza müraciət edə bilərsiniz. Efir boyu əlaqə nömrələri gedir. Siz də əgər xalçalarınız kirlidirsə, zəhv vurun. 077 ilə 055 ilə 050 ilə 655-80 nömrəsində zəhv vura bilərsiniz. Emin və Fuad bəyə zəhv vura bilərsiniz. Onlar bizim adımızdan desəz, hətta indirim edərlər sizlərə. Və verilişimizin sponsoru nədir dostlar? Mənim rəhbərim altında olan Köklə Sazı Saz Evi. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, dostluq günah tətirin yanına gələ bilərsiniz. Orada sazların satışı, təmiri özümüz öyrədirik, özümüz efir məkanına çıxardırıq. Və 7 yaşdan 50 yaşa, yəni kim öyrənmək istəyir, buyurub gələ bilər. İstəsə 60 yaşda öyrədə bilərəm, 70 yaşda. Əsas odur nədir? İstək olsun. Hətta gözəl yeni sazlar gəlib ala bilərsiniz. Sazların ekvalizer qoyulmağı, simlənməyi, təmiri, hər bir şeydə suda var, müraciət edə bilərsiniz. Keçən həftə biz vaxtı artırdıq ki, 15 gün qoşula bilərsiniz. Artıq 5 gün keçib, bir 10 gündür vaxt var. Sizin də əgər gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, efir boyu əlaqə nömrəm gedir. Oxuyun, WhatsApp vasitəsilə atın. 055 prodüser nömrəsidir, 828-94-92 və 050 ilə 733-33-43 nömrəm gedir. Müraciət edə bilərsiniz. Səs faizlərində dəyişik var, Zabir. Gəlsin ekran əzizim. Həyəcan. Namiq elə 1% qalıb. Samurat Əliyev 30%, Amil Laçın 19%. Samurat 30% səsi var bəyəm. Belə. Nağara... Bir Süleyman ritmini ver görürüm, Süleymanın havasını. Tararam-tam, tararam-tam. Kövrəlmə Cavanşir müəllim, kövrəlmə. Belə mahallar olanda biləm də hamı, müğənilər niyə? Toy üçün də. Toy yadımıza düşür. Ona görə. Nağla ifaçı kim? Asif Sabra Batlı. Bəli. Anar Sintez, Afiq və müəlliminin sağ əlif. Dur, ağa görməyə git. Görürsünüz, maşallah olsun. Boyda da məndən uzanım. Amma prosto yazmağı yoxdur. Da 11 il birinci sinifdə oxuyub. Bəyəq elə yazmışdı, oxuya bilmirəm. Amma sazı belə salır. Maşallah. Kimə söz verə indi? Kim? Ümid. Ümid sənə də ancaq. Azərbaycan əskəri. Buyur. Müzik istərimiz bilə sevik olun. Oh,
deyirəm ki, nə oxuyasan? Deyir, qara qaşlı, elə bilim deyir ki, qara kostyumlu. Qara qaş, gözəl. Bu keçid dövrüdür, amma dünən də yaxşı oxudu. Hətta dünən Eldar Ələkbarov da deyir ki, bəyənirəm səsini, gəncdir, keçid dövrüdür. Təbii ki, səsini qoyur. Bəli. Ümidin səsi həqiqətən Namiq müəllim şirindir, amma bir şey var. Sizi, ha dostum. Bəyənmişəm mən onu oxumağı. Bir şey var ki, səsin diapazonuna uyğun mahnı seçkinən. Ki həm sənə rahat olsun, həm də belə ürəkdən ürəyi qoya biləsən mahnı üçün. Yaxşı. Sənin səsin biraz estradiya uyğundur. O estrada mahnıların qəşəng görürsən, oxu. Ahu, ahu gözünü gördüm. Ahular arasında. Buyur. Var mikrofonu? Gəlsin. Ahudan da bir ifa dinləyək. Gözəl sənətkarımız Məhəbbət Kazımovun ifasından, repertuarından gözəl bir ifadır. Gəlsin. Gözəl bir mahnıdır. Allah Məhəbbət Kazımova rəhmət eləsin. Amma bu Əmrahın götür məni götdüyün yerə. Onun üstündədir. Uğurlar. Bu dəqiqə Sabir müəllimin qulağına pıçıldadım. Allahım, sağ ol. Elə mən də Namiq müəllimlə danışırdım. Məhəbbət Kazımov bunu bizimki eləyib və əlavələr eləyib. Orada yüngülvarı əl gəzdirib. Amma Əmrahın mahnısı olubdu bu. Amma Məhəbbət bunu Əmrahdan da yaxşı oxuyub. Əmrah kimdir? Məhəbbət Kazımov kimi sənə hər əsrə bir dənə gəngələyə gəlmir. Əmrah oxuyur. Qızımız da yaxşı oxudu, yumuşaq oxudu, gözəl oxudu. Uğurlar əsim, uğurlar. Həlimə Dağlar qızı, gəl meydanı, gəl görüm, gəl. Gəldim, gəl. Nədir o? Çıxartmış onu buydu. Tək görüm. Buyurun, buyurun, buyurun. Çox sağ olun, Namiq. Səni bu gözəl proqramı, bu gözəl verilişi və həqiqətən bəyənirlər. Səhər sən mənə Fransadan, biz orada qastrolda olmuşuq. Mark Lupit salamlayır. Bəli, özü Azərbaycan kəmanında yəni ifa edir bizim Azərbaycan musiqi alətimizi. Salamlayıram buradan, təşəkkürümü bildirəm. Salamladı məni? Bəli, bəli. Dolar da göndərmədi? Namiq çox gözəl, istedadlı baladır. Dolar göndərmədi? Dedi, mən sənə səs göndərmək istəyirəm, amma gəlmir axı, yollar bağlıdır. Dedim, sən banka üstün. Ay, sağ ol. Və mən təşəkkürümü bildirəm Namiq müəllim. Həqiqətən, dəyərli insanlar mənə dəstək olur.
Maştağı şəhərindən Zahid qardaşım dəstək. Maştağı kəndindən, kəndindən. Ora həmişə biz şəhər demişik. Niyə? Və Ramil Aygün bəylər bizim gözəl sənətkarımız. Dostumdur. Özü bəli, mən kinizi dostumdur. Kinizi bir gün çağıracağım, bir yerdə oxuyarsınız. İnşallah, gələcək onsuz. İnşallah. Sizi çox istəyirəm. Var olsun. Bugün musiqi günü olduğu üçün mən dəyərli sənətkarlarımızı burada görürəm. Sabir müəllim, Rəhlə xanım və bizim dəyərli ustadımız, bəli, Cavanşir müəllim. Bəli, bizim gözəl musiqiçilərimiz Afiq qardaşımın rəhbərliyi ilə bu gözəl ansamblına mən istəyirəm, Namik müəllim, gecə gündüz mən düşünürəm, fikirləşirəm ki, mən bu məqamda sevgidən oxuya bilmərəm. Ancaq vətən üçün oxuya bilərəm. Ancaq Turan elləri üçün oxuya bilərəm. Bir gözəl Üzeyir Hacıbəyev, bugün anım günüdür. Bəli, Üzeyir Hacıbəyevdən çırpınırdı Qaradəniz, çırpınırdı Azərbaycan, çırpınırdı Azərbaycan bayrağımız. Azərbaycan, Türkiyə. Bəli, Türkiyəmiz. Buyursun, dəyərli sənətkarlarımız. Çırpınırdı
sən artıq bu sənin ulusun 11 yarışmasının qalibisən. Deməli udusan da, udusan da hə. Sən bir sənət əsər oxudun, öpürəm səni. Uzaqdan həm uzaqdan. Də gör nəyinədi. Bütün münsiflər, sənətkar, halal olsun. Bütün münsiflər, iştirakçılar ayağa durğuzdu sən. Qaldırdınsa, sən sənətkarsan. Salam bildirəm, baş əyirəm. Sağ ol, sağ ol. Həlimə sən oxudun. Bax buna bax. Buna bax. Bax tüklə yan oxudun. Oxumaq. Namik, sən özün çox betərpənvər oğlansan. Bəli. Təşəkkür, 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 təşəkkür. Həlimə, Həlimə o qədər dəyərli oxuyandır. Oxuyur da. Mənim bir şeyə heyfim gəlir ki, bu adamın zapisləri azdır, yazıları azdır. Bu səsinin qeydində qalmadı. Bu biraz o mənada çox səhlənkarlıq eləyib. Amma bundan sonra, Həlimə, sən söz ver, bu yadigar qalsın. Səsin hər diapazonda, hər oktavada gözəl səslənir. Vallahi 10 minə gedən toya gedənlər var, 5 min 10 minə gedən. Allah hər birinizdən razı olsun. Mən dedim də, hazır müğənnə. Eşq olsun, əla, gözəl. Yox, yox, hazır müğənnə deyil. Şahanə bir ifa. Müğənnələrin müğənnəsidir. Bizə niyə? Nə müğənnə də? Müğənnə var ki, gedir studiyaya bir dənə fonoqrama yazır, gəlir deyir müğənnə. Bu kişinin qız öz zil nə oynadı? Sən bunu fonda... Mən fonoqram oxuya bilmirəm. Danışma. Sən bunu... Üçüncü oktavanın notu sərbəst tutub oxuyur bu adam. Adam var ki, danışanda biraz aləm dəyər bir-birinə. Sən eləcə oxu və deyirən ki, mən oxudum. Vicdanınız varsa mənə qiymətli. O danışmağa vaxt, danışmaq vaxtını oxumağa sərf eləsin. Gözəl, gözəl. Xanım, bunu lentə yazdır, qoy qalsın fondda. Xal, xal verin iştirakçılarımıza. Vaxtımız 4 dəqiqə studiyanı tərk etməliyik. Bəli, edək. İnşallah. Sabir mənim deyirəm, Samradı yola salın mən, 50 xalımı verim ona, qoy rahat geçsin. 50 xal Samrata gəldi. Osta Həlimə xanım qalacaq burada, Ahu xanım qalacaq. Düeldə deyil, o liderdir, o liderdir. Buyur. Bəli, bəli, o liderlər oxudular, onlara təşəkkürlərimizi bildiririk. Doğrudan da bu dəfə çox maraqlı ifaçılarımız var və qəşəng oxuyurlar. Hamısı bir-birini necə deyərlər, tamamlayır oxumaqları. 50 xal kimə gəlir? 50 xal gəlir, mən istəyirəm o Laçınlı balasına 50 xalı göndərim. Çünki oxumaqlarımıza, milliliyimizə çox yaxındır. Çox gözəl oxuyur, sözlərin mənasını düz deyir. Samurad day o heç, o... Ceynin. Bəli, o, əla. 50 xal gedir, Laçınlı balası amilə. Öpürəm, çox sağ olun. 50 xal da gəldi hesablan, buyurun. Mən deyirəm, bütün iştirakçılarımız gözəldir. Laçınlı balası da gözəl, Samurad da. Namik Qasımovun başqa gözəl səsi var. Ayrı-ayrı, bəli, hamısı gözəldir, hər bir. Gözəl bəstəkar mahnılarımıza müraciət elədi. Mən də səsimi Namik Qasımova verirəm. Təşəkkürüm bildirirəm. 50 xalda belə hesablandı. Deməli, Namikin səsini biraz artırın. SMS az da olsa, onu artırırsan. 50 xalda mən verirəm Namikə. Niyə? Ona görə ki, bugün onun anası əməliyyat olunur. Gəldi, oxudu, çıxdı, getdi. Allah şəfa versin, mən bilsiniz ki, elə insanlara hər zaman dəstəyəm. Onun düzdür, SMS azdır. Əslində, bugün yarışmanı tərk edəcək, amma neynəmək olar. Düyəlçilər kimlərdir? Elsin Ağzəbədili. Gələn həftənin 3-cü günü düyəldə olan iştirakçılar. İndidən SMS-inizi vurun. Gözləmən bu verişi. Elsin Ağzəbədili. Amil Ağzəbədili. Bunu da Ağzəbədili yığılıb bura, maşallah. Amil Ağzəbədili. Əminə Abdullayeva. Nə? Həlimə Dağlar qızı. Bu oxudur. Bu qalibdir, bu oxusa da. Gəlsin, oxusa da. Bunu kim çıxar da bilir. Oxuyacaq, müsuflərdə xalı ona verəcək. Həlimə Dağlar qızı düeldəsən. Yaxşı bir əsər oxu, yaxşı bir əsər oxu. Və Teymur var idi. O şair deyir, deyişimə qulaq asma. Teymur Valik. Belə. Lider kimlərdir? Şahin. Saz ifadçısı, Şahin Bərdəli liderdir, təbrik edirəm. Ahu, sənin bilmirəm, sponsorun güclüdür, bilmirəm, yoxsa nədir? Lideri sırasındasan, gələn həftə, amma yaxşı mahnı oxu. Yaxşı mahnı oxumasan, gündəlinə ki yazdım, yaxşı oxu. Beləliklə, yarışmamızı kim tərk edir, kim qalır? Gəlsin ekrana. Vaxtımız azdır. Hə, Lüba 45%-dən qalibdir, Amil 19, Namikin əslində səsi yox idi, sadəcə olaraq mən 50 xal verdim o baxımdan. Hə, beləliklə, yaxşı, nə deyək? Qalsın da Namik.
Yo, Namiq qalır təbii ki, Namiq yaxşı oxuyandı. Namiq hiç çıxartmaram mən. Əslində Samurat gedirdi. Biz buna ağladı da, burada dedi ki, ay Münsiflər dedi, hara gedirəm. Yaxşı, şans verdim hamınıza, qalın. Əzərbaycan hamısı qalsın. Bu dəfə qalın, yaxşı oxuyanlarsınız. Bu dəfə şans verdim hamınıza. Bu Lasının da oxumağı yaxşıdır. Bu getsə məni Lasınlar deyərlər, ay həm oğlu, bəs sən o getsə mən də gələ bu evə getmirəm. Ya, komandir evə qoymazsa? Bəli, gözləyirəm. Yaxşı. Sizlərlə sağollaşıram. Bir daha şans verdim sizə, amma gələndə şans verməyəcəm ha. Sağ olun.